Gürcüstanın Marnoli şəhər prokurorluğu İmir kəndində yerləşən orta məktəbin direktoruna qarşı cinayət işi açıb. Qanunçunun verdiyi xəbərə görə, jurnalist Xəyal Əzizov kənd məktəbində çəkiliş aparmaq istəyərkən məktəbin direktoru və ətrafında olan naməlum bir şəxs tərəfindən hücuma məruz qalıb. Marnoli prokurorluğu hadisə ilə bağlı jurnalistin peşə fəaliyyətini yerinə yetirməyə mani olma ittihamı ilə direktora qarşı cinayət işinə başlayıb. Məktəbdə məktəb problemi var çəkiləndə. Siz məktəbdə işləyirsiniz. Mənim bu kimdir bu şəxs? Məktəbin əməkdaşıdır. Get sən Allah bəs. Allahı tanıyırsan. Mən nə deyirəm, mən yazıq deyirəm. Mən deyirəm, getdirə nə deyəcəksən? Mən durmuşam burada, mən öz... Mən öz işimi görürəm, mən... Qəti, nə baxalım? Mən... Ah, bax, nə dedim sana? Mən burada öz işimi görürəm. Ah, bax, nə dedim? Otumur ha. Ah, bax, nə dedim sana? Çalıb oğluna da qatırım sana. Yox, et. Ah, bax, nə dedim sana? Yaxşı, götürün də bunu. Otaya baxdım. Ah, bax, nə dedim sana? Ay, sən kimsə baxdın?